Gərçi tutulub iki gözüm qan ilə şadəm. Gözəl yazıb Seyid Əziz. Gərçi tutulub iki gözüm qan ilə şadəm. Cismim ki dolub navək peykan ilə şadəm. Qalsam neçə gün peykər üryan ilə şadəm. Qurban sənə olsun təni üryan Hüseynin. Əhd etmiş idim rah-ı məhəbbətdə verəm sər. İmam Hüseynin dilindən. Əhd etmiş idim rah-ı məhəbbətdə verəm sər. Baş verəm. Ətşən başımı zibh eləyə şimr sitəmkər. Bu teşnə Hüseynin başı, bu şimr, bu xəncər. İndi nədir ya Rəbb dəxi fərman Hüseynin? Şadam ki, Əli Əkbər olub qanına qəltan. Məcruh eləyib xulq Əli Əsxəri peykan. Qasım gününü yas elədi leşkər üdvan. Şadam ki, pozuldu sər Səlman Hüseynin. Nə gözəl ifadə edib İmam Hüseynin zəbanı halı. Seyid Əzim yazır. Ona görə də axırıncı beytində oxuyuram. Fazil gətirib rəsmi əzanı bu diyarə. Çünki bu müsibətdə dəyib qəlbinə yarə. Məhşərdə Xudaya kərəm et seyyid zarə. Sidqi ilə olub çünki əzaxanı Hüseynin. Sidqi ilə olub çünki əzaxanı.